Salam değerli izleyiciler, aziz kanalımızın abunəçiləri, növbəti super təmirli yaşanmamış bir mənzildə sizin hamınızı salamlayırıq. Bugün Badamdar qəsəbəsində, Sabal rayonu Badamdar qəsəbəsində, Badamdar şosesində, Kaspiyan hospitalın düz yanında yeni tikili binanın 11-ci mərtəbəsindəyik. Bina 14 mərtəbəlidir, mənzil 11-ci mərtəbəsində yerləşir. 135 kvadrat ümumi sahəyə malikdir. Qanuni 3 otaq yer çəkər. Həm arxa istiqamət, həm də binanın həyət istiqamətinə gözəl mənzərəsi var. Təmir zamanı keyfiyyətli və bahalı materiallardan istifadə olunub. Burada mənzilimizin giriş qapısı yerləşir. Giriş qapıdan buradan mənzilə daxil oluruq. Ev bütünlükdə döşəmə palıd parketdən ibarətdir. Divarlar, divar kağızı boylardan istifadə olunub. Mənzilin qarşısı açıldır, gün düşəndir. Çıxarışı küçəsi var. 135 kvadrat ümumi sahəyə malikdir. Burada solda qardrob üçün ayrılmış zolaq var. Burada mənzilin birinci yataq otağı yerləşir və birinci yataq otağından eyvana çıxış hissəsi var. Bir eyvan açıq, bir eyvan isə bağlı şəkildədir. Bura binanın həyət istiqamətinə baxır. Belə bir eyvan var. Burada qardrob hissə düzəlib. Burada mənzili görürsünüz. Bir dənə uşaq yataq otağı xaric bütün otaqlardan eyvana çıxış var. Bura birinci yataq otağı oldu, böyük yataq otağı. Yenidən sizlərə göstərim. Burada mənzilin uşaq yataq otağıdır. Bütün otaqlarda demək olar ki, kondisioner soyutma sistemi mövcuddur. Gələcəkdə istəsəniz buradan da eyvana çıxış asa bilərsiniz. Uşaq yataq otağını göstərdik. Burada mənzilin tualet hissəsi yerləşir. Burada mənzilin hamam otağı yerləşir. Mənzilin qazı, suyu, işıqı daimdir. İstilik sistemi kombidir. Sənəd, kupça, çıxarışdır. Burada mənzilin mətbəx hissəsi yerləşir. Belə bir geniş mətbəx hissə var. Quraşdırılmış mətbəx mebili var. Çox bahalı və keyfiyyətli mətbəx mebilidir. Mətbəxdən eyvana çıxış var. Burada isə iki qapılı mənzilin qonaq otağı yerləşir. Baxın, belə bir geniş qonaq otağı var. Və qonaq otağında da kondisioner mövcuddur. Həmçinin qonaq otağından da eyvana çıxış var. Üzü villalar istiqamətinə baxır. Gün düşən mənzildir, qarşısı açıqdır. Mənzil 14 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. 135 kvadrat ümumi sahəyə malikdir. Qanuni 3 otaq yer çəkər mənzildir. Sənəd kupça çıxarışdır. Qiymət aşağıda əlavə məlumat bölməsində qeyd olunacaq. Real alıcıya endirib olunacaq. Mənzil haqqında bu qədər. Növbət çəkilişdə və mənzildə görüşmək üzrə.